Bismillah. Tezliklə çox şanslı olacaq bürclər kimlərdir? Tezliklə enerjilər dəyişir və bəzi bürclər digərlərinə nisbətən daha çox şans qazanır. Yaxın günlərdə xüsusilə bu bürclər ön plana çıxır. Buğa, pul və karyera sahəsində gözlənilməz fürsətlər gəlir. Əvvəllər etdiyin zəhmətin bəhrəsini almağa başlayırsan. Maddi rahatlama hiss olunacaq. Xərçəng, taleyin sənə yaşıl işıq yandırır. Həm sevgi, həm də şəxsi həyatında xoş sürprizlər var. Uzun zamandır gözlədiyin xəbər gələ bilər. Şir, diqqət mərkəzində olacaqsan. Yeni tanışlıqlar və imkanlar sənə uğur gətirəcək. Risk etsən böyük qazanc əldə edə bilərsən. Ox atan, şans birdən-birə açılır. Səyahət, yeni layihə və ya iş dəyişimi gündəmdə ola bilər. Qərarlarını cəsarətlə versən, qazanan sən olacaqsan. Dolça, pul enerjisi yüksəlir, gözlənilməz gəlir və ya əlavə qazanc imkanları yaranır. Ağıllı addımlar səni daha da yüksəldəcək. Ən şanslılar buğa, şir və dolça. Diqqətli olmalı olanlar əqrəb və oğlaq. Tələskən qərarlar risk yarada bilər.